Fevralın 7-də gözlənilən hava proqnozu açıqlanıb. Ajans.az xəbər verir ki, bununla bağlı Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə bəzi yerlərdə az çiskinli olacağı ehtimalı var. Cənub-qərb küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 4 dərəcədən 6 dərəcəyə qədər, gündüz 8 dərəcədən 11 dərəcəyə qədər isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunundan 754 mm civə sütununa enəcək. Nisbi rütubət 70%-dən 80%-ə qədər təşkil edəcək. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə arabir duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0-dan 5-ə qədər, gündüz 8-dən 13-ə qədər dərəcə isti, dağlarda gecə 1-dən 6-ya qədər dərəcə aşağıda, gündüz 4-dən 9-a qədər dərəcə isti olacaq. Ən son xəbərlərdən xəbərdar olmaq üçün Xəbər Bürosu kanalına abunə olun, bildirişləri açın.